Akşamınız xeyir olsun. Mətbuat konferansımıza başlayırıq. Öncə Qurban Qurbanov oyun haqqında fikirlərini bildirsin, daha sonra suallara keçək. Axşamınız xeyir olsun. İlk öncə təbrik edirəm həm baş məşqçini, Mr. Conteni, həm də ümumi komandanı. Öz oyunumuza gəldikdə, düz desəm, razı qaldım oyundan. Baxmayaraq ki, məğlub olduq, amma futbolçularım çəkinmədilər və sona kimi demək olar ki, mübarizə apardılar və risklərə getdilər və cəsarətli oyun göstərdilər. Və qarşımıza çox keyfiyyətli bir rəqib var idi, çox keyfiyyətli futbolçuları olan bir komanda var idi. Buna baxmayaraq, qeyd etdiyim kimi, sona kimi çox qabiliyyətli oyun göstərdilər və buna görə öz futbolçularımla razı qaldım və belə davam eləməliyik. Çünki mən dünən də fikirlərimdə bildirdim ki, burada biz bu turnirdən hər oyundan həzz almalıyıq və daha da böyümək üçün hər oyun inamlı oyun göstərməliyik. Belə. Suallar ki, buyur Tural. Qurban müəllim, siz Conteni çox yaxşı tanıyırsınız. Nələr gözlədiyiniz kimi olmadı? Həm rəqibin oyununda, həm də bizim komandanın, Qarabağın oyununda nələri gözlədiyiniz kimi alınmadı? Demək olar ki, hər şey düşündüyümüz kimi idi. Sadəcə bir qoldan əvvəl dəyişiklik eləyəndə, üçlü müdafiədən, beşli müdafiədən dördlü müdafiə keçəndə bir 8-10 dəqiqə biraz oyunu itirdik. Çünki ilk olaraq digər sistemə fokuslanmışdıq. Futbolçular onu tam doğru düzgün yerinə yetirirdilər. Sadəcə o 8-10 dəqiqə ərzində biraz anlaşılmazlıq oldu və burada da demək olar ki, oyunun taleyi bəlkə də həll olundu. Amma buna baxmayaraq, sadəcə bugünə kimi Napoli dörtlü müdafiə oynuyurdusa və son iki oyunda beşli müdafiəyə keçmişdi. Sadəcə biraz o haradasa özdəki futbolçularımızın yorulan vaxtı biraz o dəyişikliyi etdi. Bunlar da biraz ustalığı yuxarı olan futbolçularda və bundan istifadə elədilər, amma yəni də qollar da belə biraz çox bəsit qollar girdi. Futbolçulara yəni belə hansı bir irad bildirəsi bir epizodlar deyil idi. Buyurun, növbəti sual varsa. Buyur, Kənan. Qurban müəllim, Medina'nın zədələnib oyunu tərk etməsi hardasa qırılma nöqtəsi adlandırmaq olarmı? Ümumiyyətcə, belə oyunlarda, belə gərgin keçən oyunlarda düşünülməyən əvəz etmə bəzən görsən mane olur, bəzən planlarını fərqli şəkildə meydanda futbolçular yerinə yetirirlər. Amma heç də pis çıxmadı maye. Sadəcə bəlkə Medina'nın son vaxtlarki performansı, həm də ki, onun təcrübəsi belə biraz baskı olan oyunları təcrübəsi bəlkə daha fərqli olar, daha futbolçular inamlı olardı. Yəni, olmasa daha yaxşı olardı, amma oldu. Deməli, bugün qalibiyyət Napoli'nin olmalıydı. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun, təşəkkür edirəm hər birinizə.